Paytaxtın Binəqədi rayonunda insan itkisilə nəticələnən yağından sonra hündür mərtəbəli bina istifadəyə verilib. Təmirdən sonra binanın sakinlərinin bugündən evlərinə köçürülməsi başlayıb. Əməkdaşımız Ayşəm Rüstəmova bugün yenidən istifadəyə verilən binada olub. Azadlıq prospektində yanan 16 mərtəbəli binanın əvvəlki görünüşündən demək olar ki, əsər əlamət qalmayıb. 5 ay müddətində təmir olunan bina son tikinti standartlarına uyğun şəkildə təhvil verilib. Sovetlər dönəmində tikilən binada lift sistemindən tutmuş istilik sisteminə və yanğından təhlükəsizliyə qədər hər şey nəzərə alınıb. Qısası yanan köhnə tikilinin əsasında tam yeni bina inşa edilib. Bu iki ay təbii ki, biz tikinti işçiləri üçün doğrudan da çox ağır keçdi. Çünki 24 saat iş rejimindən bizdə burada iş qrafiki tutuldu. 500 nəfər işçi, ustalar, fəhlə qarşı. Çox gərgin iş prosesi getdi. Görülən işlərdən sonra 59 mənzilli binada təmir 5 ay müddətində yekunlaşdı və bugündən sakinlər öz evlərinə köçməyə başlayıblar. Təhvil verilən mənzillər mebel, vanna otağı aksesuarları, paltar uyan və qaz sobası kimi məişət texnikası ilə təchiz edilib. Baxanda ki, pis deyil. Pis deyil, qane eləyir bizi. İndi bu otağın bir dənə abonu dəyişərik, o birisilər normaldır. Sakinlərin bəziləri evlərinin yanğından əvvəl daha keyfiyyətli təmir olunduğunu əsas gətirərək interyerdəki bəzi detallara irad bildirdilər. Lakin hər kəsin ürəyincə olan məqam sovet dövründən qalma binada müasir yanğından müdafiə sisteminin quraşdırılması və liftin yenilənməsi idi. 59 mənzilli binanın daxilində də geniş təmir işləri aparılıb, tüstüyə bürünmüş divarlar yenidən təmir olunub və burada Ukrayna istehsalı boyalardan istifadə edilib, döşəmə isə mərmərdən salınıb. Mərmər materialdan yalnız pilləkənlərdə deyil, dəhlizdə və mənzillərin eyvanında da istifadə olunub. Təhvil təslim işlərinin yaxın bir həftə ərzində yekunlaşması gözlənilir.